Salam uşaqlar, bugünkü dərsimiz Böyük Monqol dövlətidir. Baxaq Böyük Monqol dövlətinin yaranmasına və xəritədə onun ərazilərini göstərəcək. Hətta Çingizxanın 4 olsa böldüyü əraziləri belə göstərəcəm, yəni diqqətlə baxarsınız. Deməli, yaradıcısı Çingizxan olmuşdur. Mövcudluq dövrləri 1206-cı ildən 14-cü əsrin əvvəlinə qədər tam halda mövcud olmuşdur. Sonra parçalanmışdır. Paytaxtları Qaraqorum və Pekin şəhəri olmuşdur. Yəni Qaraqorum və Pekin şəhəri olmuşdur. Daha sonra baxaq Monqol tayfalarının həyat tərzinə baxaq. Şərqdə onları Moğol, Avropalılar isə Monqol adlandırmışlar. Göçüşləri məğlub etdiyi Jujanların varisləri hesab olunur ki, Mərkəzi Asiyanın çöllərində Altay dağlarının qərbinə qədər ərazilərdə yaşayırlar. Əsas məşğuliyyəti köçəri maldarlıq və ovçuluq idi. 13-cü əsrdə Monqollar arasında dəyişikliklər baş verdi. Nəsil-qəbilə münasibətləri dağıldı. Tədricən maldarlar arasında sosial bərabərsizlik yaranmağa başladı. Daha varlı təsərrüfatlar əsasən tayfalardan alınaraq digər daha varlı təsərrüfatlar əsasən tayfalardan alınaraq ərazilərə köçməyə başlar və orada adlanan qurumlardan nayonlar və bahadırları orada adlanan qurumlara çevirdilər. Bunlara isə nayonlar və bahadırlar başçılıq etməyə başladı. 12-ci və 13-cü əsrlərin qovşağında Monqol çölləri tayfalar arası çəkişmələr yayıldı və ərazilər münaqişələr artdı. Qalib gələn tayfalar varlanır, məğlub olanlar isə güclülərə tabe olurdu. Çəkişmələr, iqlim şəraiti və otlaq sahələri uğrunda mübarizə Monqolları yeni ərazilərə köçməyə sövq etdi. Yeni yaranmağa başlayan feodal münasibətlərin köçəri xarakteri daşıyırdı və beləliklə nəsli qəbilə quruluşu köçəri feodalizmdən çevrildi. Bu dəyişiklik nəticəsində Monqollar güclü bir hərbi siyasi qüvvəyə çevrildi və Çingizxanın rəhbərliyi altında Böyük Monqol dövləti quruldu. Timurçunun yüksəlişi və Çingizxanın hakimiyyətinə baxaq. Timurçun Monqol tayfalarının birləşdirilməsi Timurçun Monqol tayfaları arasında toqquşmaların cəsarəti və sədaqətli insanlar ətrafına topladı. Nayman, Kerait, Merkit və digər Monqol tayfalarını özünə tabe etdi. Ən böyük rəqib olan dostu Camuğanı məğlub etdi və bundan sonra qarşısına heç bir rəqib qalmadı. Və 1206-cı ildə Qaraqorum qurultayında Böyük Monqol xalqı yaranmasına əsasını qoydu. Yəni 10 çayı qurultayında yerləşən qurultayda, 10 çayı sahilində yerləşən qurultayda Monqol tayfaların başçısı iştirak edirdi və Tepe-Tengri adlı şaman əzəli və əbədi mavi göyün Temüsün xan olaraq göndərdiyi elan etdi və Temüsün böyük xan seçildi və Çingizxan adını qəbul etdi. Beləliklə böyük Monqol xanlığının əsası qoyuldu və Qaraqorum şəhəri dövlətin ilk paytaxtı oldu. Onun qurultayının tarixi əhəmiyyətinə baxsaq, qurultay Monqol tarixinin dönüş nöqtəsi oldu. Bir-birlə çəkişən tayfalar Çingizxan rəhbərliyi altında vahid dövlətdən birləşdilər və ordu yaratdılar. Ordular hərbi təşkilat idi. Orduların başında Bahadur və Noyonlar dururdu. Tabe olan tayfaların sayı artdıqca Bahadırlar və Noyonlar Böyük Xan tərəfindən xan titulu alırdı. Çingizxan hakimiyyət dövrünə baxaq, 1206 və 1227-ci ildə hakimiyyətdə olmuşdur. Onun hakimiyyət dövründə aşağıda xüsusiyyətlə daxili siyasətinə baxaq, tabe olan ərazilərə üsyanlar yatırıldı, kütləvi qətllər çəkilmədi. Hətta bunun üçün qanunlara tabe olmayanları edam elətdirdi. Hərbi islahatlarına baxaq, güclü ordu yaratmaq məqsədi əsgərləri onluq, 100 minlik və tümənliklərə böldü. Tayfa başçıları və noyonlara onbaşı və yüzbaşı, minbaşı rütbələri verildi. Bu ordunun sürətli səbəbli olmasını təmin etdi. Ordu tayfa prinsipindən uzaqlaşdıraraq ərazi birlikləri əsasında təşkil olundu. Qədim Hun ənənəsi olan onluq sistemi tətbiq edildi. Sərt intizamla güclü hərbi idarəetmə sistemi yaradıldı. Böyük rəislərin əmrləri sözsüz yerinə yetirilməli idi və əmrlər itaat edilməli cəzalandırılırdı. Bu tədbirlərin nəticəsində Çingizxan Monqolları vahid bir dövlət altında birləşdirdi və dünya tarixində ən güclü imperiallarından birinin əsasını qoydu. Daha sonra 1207-ci ildən başlayaraq ilk hərbi səfərinə başladı və bütün Monqol və bir sıra türk tayfalarının birləşərək geniş ərazilər ələ keçirməyə başladı. Sibir və Şərqi Türkistan işğal olundu və bu ordunun bir sıra genişlənməsinə səbəb oldu. Daha sonra Çin səfərinə baxacaq. 1211 və 1215-ci illərdə Pekin daxil olmaq Çinin şimalı işğal olundu. Daha sonra Xarəzmşah dövlətinə hücumu var 1219 və 1221-ci ildə. Çin səfərindən sonra qüvvələrini qərbə yönəltdi. Xarəzmşah hökmdarı Məhəmməd Güclü orduya malik olmasına baxmayaraq açıq döyüşə girməkdən çəkindi və şəhərlərin qala divarlarını möhkəmləndirərək müdafiə strategiyasına keçdi. Monqollar Çindən gətirdikləri mühasiri texnikalar, yəni divarda elən lağım, qurğuları, mancınıqlarla şəhərə asanlıqla ələ keçirdilər. Çingizxan ordusunu hissələrə bölərək Xarəzmşahlar əsas mərkəzlərinə eyni vaxtda hücum etdi. Şəhərlər dağıldı, əhalinin bir qismi qılıncdan keçirildi. Xarəzmşah Məhəmmədin ölümündən sonra oğlu Cəlaləddin Monqollara ciddi müqavimət göstərə bilmədi. Daha sonra Cəbə və Subatayın kəşfiyyat yürüşləri var. Cəbə və Subatay
Xəzərşahlarla o cəmiyyətini təqib edərək İran və Cənubi Qafqazda çəkişlər yürüşlər etdi. Bu yürüş nəticəsində Cənubi Qafqaz işğal üçün zəmin yaratdı. 1220 Dərbənd keçidi vasitəsilə Şimali Qafqaza gəldilər və 1223-cü ildə Kaka çayı yaxınlığında döyüşdə deməli Rus Qıpçaq qüvvələrini məğlub edib, ayrı-ayrı məğlub edib öz ölkələrinə qayıtdılar. Yürüşdən əvvəl Monqol ordusunun gördüyü hərbi tədbirlər var. Məsələn, dəqiq kəşfiyyat məlumatları toplanılması, düşmənin zəif və güclü tərəflərinin öyrənilməsi, düşmənə gözlənmədən qəfil zərbə endirmək buna daxildir. Bu hərbi yürüşlər nəticəsində Çingiz xan Monqol imperiyası sərhədlərini genişləndirdi və qarşı durulmaz hərbi qüvvəyə çevrildi. Çingiz xanın hərbi strategiyası və vəsiyyəti haqqında danışacağıq. Hərbi strategiyası əsasən orduların əsas qüvvəsi çevik atlı dəstələri təşkil edir. İşğal eləməzdən əvvəl kəşf edilir, ticarət karvanlar vasitəsilə məlumat toplanırdı. Qəfil hücumları təşkil olunub, müqavimət göstərən şəhərlər yandırılıb, əhalisi qılıncdan keçirildi. Kütləvi qırğın əsas səbəbləri bunlar idi. Xalqları qorxutmaq, müqaviməti qırmaq və üsyanlara qarşısını almaq idi məsələlər. Və işğallara əsaslandıran səbəblər isə feodal parçalanmışlıq, daxili müharibələr, vahid dövlətin olmaması idi. Monqolların sayıca az olması işğal etdikləri geniş əraziləri nəzarətdə saxlamağa çətinləşir. Bu növdə dağıcı taktika, şəhərin əhalisini məhv etmək tətbiq olunurdu. Çingiz xanın vəsiyyətinə baxaq, ölümündən sonra oğul arası 4 oğul arasında böldü. Birincisi Cuci ulusu idi. Cuci ulusu Qızıl Ordadır. Burada rəqəmlə qeyd edəcəm. Cuci ulusu birinci Cuci ulusudur. Yəni Qızıl Orda ərazisi. Bu ərazi Cuci ulusu idi. Bir. Daha sonra Çağatay ulusu deyir, Orta Asiya. Yəni Çağatay ulusu 2. Yəni Çağatay ulusu yazılıb. Burada daha sonra Böyük xan, yəni Ögedəy xan və Tuluya da Tuluy ərazisinə Tuluya elə bil belə deyək. Ögedəy hamısına baxırdı. Yəni bütün Monqolistan ərazisinə. Yəni bütün Monqolistan ona tabe. Tulu isə bu ərazi. Əsasən yəni bax bu ərazi ona daxil idi. Yəni Qaraqorun və ətrafı ərazilər idi. Bu Tuluya tapşırılmışdı. Yəni ən balaca oğluna. Yəni burada Elxanilər dövlətinin hələ qurulmasına hələ əsası yoxdur. Yəni 4 isə 1 dedik, 1 idi 2. Birinci Qızıl Ordaydı, daha sonra dedik Çağatay ulusudur. Ondan sonra Ögedəy hamısına baxırdı və Tulu isə dedik ata mirası olan ərazidə idi. Yəni o əraziyə baxırdı. Daha sonra biz baxacağıq indi burada bu 5-ci Monqol ulusudur. Bu deyəcək ki, Münki xan dövründə qardaşı Hulakini göndərdiyi və orada 1258-ci yaranan dövlətdir, yəni Hulakilər dövləti. Daha sonra burada baxacağıq ki, Böyük xan Qurultay tərəfindən seçilməlidir deyir. Burada digər ulusların xanları Böyük xana tabe olmalı idi. Məqsəd daxil mübarizəsini qarşılanmadı, lakin bu plan tam uğurlu qazanmadı. Ölümündən sonra Monqollar arasında hakimiyyət uğrunda mübarizə davam etdi. İndi Xublay xandan danışacağıq. Xublay xan paytaxtı Qaraqorundan Pekinə 1264-cü ildə köçürdü. 1271-ci ildə özünü Çin İmperator elan etdi və Yuan sülaləsinin əsasını qoydu. Daha sonra Cənubi Çini işğal etdi və bütün Çini birləşdirdi. Nəticədə paytaxta keçirilməsi Monqol ulusları arasında mərkəzi hakimiyyətin zəifləməsinə gətirib çıxartdı. 14-cü əsrin əvvəllərində Monqol imperiyası müstəqil dövlətlərlə parçalandı və 1368-ci Çində üsyan nəticəsində Yuan sülaləsi devrildi və Çində hakimiyyətlərinə son qoyuldu. Monqol imperiyasının mirası dünyanın ən böyük yəni ən böyük qurulan imperiyası idi. İdarəetmə və hərbi taktika və post sistemi ilə sonrakı dövlətlərə təsir etdi. Yəni bunun qurduğu bu sistem və sərhədləri genişləndirmək ilə Avrasiyada mədəni və ticari əlaqələri stimullaşdırmışdı. Yəni yenə deyək, bu Böyük Monqol imperiyasının ərazisidir. Bu böyük ərazi, yəni Böyük Monqol imperiyasının ərazisidir. Və bu ərazində dedik 4 dənə yerə bölür. Daha sonra 14-cü əsr əvvəlində parçalanma baş verir və bu bölünən hissələr arasında ayrı-ayrı dövlətlər yaranır. Məsələn, qərb hissədə dedik Qızıl Orda, ondan aşağıda Mərkəzi Asiyada Çağatay ulusu, Monqolistan və ətraf ərazisində Tuluy və Böyük Xaqanın olduğu, yəni Ögedayın olduğu bütün hər yer. Lakin biz sonra görəcəyik ki, Münkenin dövründə artıq tamamilə qopmalar baş verəcək və Elxan dövləti yaranacaq. Və dərsimiz bu qədərdir. Məlumatları siz saxlayıb videonu burada konspektdən də istifadə edə bilərsiniz və ərazilərə baxaraq, yəni paytaxtları da
və ya ərazisində keçə bilərsiniz. Dedik biz birinci paytaxtımız Qaraqorum şəhəri, daha sonra Pekin şəhəri oldu 1264-də və dövlət yarananda isə, yəni 1206-cı ildən Qaraqorum, 1264-də isə hansı şəhər olacaq? 1264-cü ildə isə dedik Pekin şəhəri paytaxt olacaq. Dərsimiz bu qədərdir. Ümidvaram ki, sizin üçün faydalı olar. Oldu, çox sağ olun.